Vətən müharibəsi şəhidi baş leytenant İlgün Əzizovun atası vəfat edib. Şəhidin atası Elman Əzizov Bakı şəhərində dünyasını dəyişib. Qeyd edək ki, Elgün Əzizov 1990-cı ildə Şamaxıda anadan olub. Şəhid olduqdan sonra vətən uğrunda Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Şəhidimizin 3 övladı yadigar qalıb. Abşeron rayon Masazır kənd 4 nömrəli tam orta məktəbin şagirdi dünyasını dəyişib. Bu barədə məktəb məlumat yayıb. Bildirilib ki, məktəbin şagirdi İlkin Köçəriyev ötən gün vəfat edib. Əldə edilən məlumatlara görə İlkin əziyyət çəkdiyi xəstəlikdən həyatını itirib.